Mən Azərbaycan Respublikasının bu ağır devrində bu yükü özlərimə götürmüşəm. Və götürmüşəm ona görə yox ki, bu vəzifə mənə lazımdır bəziləri üçün. Bəziləri ona can atırlar, yox. Götürmüşəm ona görə ki, öz bacı qardaşlarıma, öz doğma vətənimə, doğma vətəndaşlarıma, doğma torpağıma xidmət edim. Dəfələrlə demişəm, həyatımın son dəqiqəsinə qədər mən bu xidmət edəcəyəm. Və heç bir şey məni qorxutmur, heç bir şey də məni çəkindirmir. Və mən bütün bu təxribatların, terrorların qabağında durmuşam və duracağam. Azərbaycanın müstəqilliyini qorumuşam, qoruyacağam. Azərbaycan mənim ürəyimdir. Azərbaycan mənim nəfəsimdir. Azərbaycan mənim həyatımdır. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan. Bu gün Heydər Əliyevin ali ideyalarının gerçəkləşməsində müstəsna xidmətləri olan prezident İlham Əliyev ulu öndərin müəllifi olduğu dövlətçilik prinsiplərini müvəffəqiyyətlə həyata keçirir. Prezident İlham Əliyevin atdığı addımlar Azərbaycanı güclü, eyni zamanda stabil və yüksək inkişaf tempinə malik, davamlı inkişaf edən dövlət kimi dünya birliyində öz layiqli yeri tutması ilə nəticələnmiş və bu mövqeyini getdikcə möhkəmləndirməkdədir. Beynəlxalq əhəmiyyətli bir çox siyasi, idman, mədəni, iqtisadi və s. tədbirlərin Bakıda keçirilməsi gənc Azərbaycan dövlətinin dünyada artan nüfuzundan xəbər verir. Ölkəmizin mədəniyyətlər arası və sivilizasiyalar arası diyaloq üzrə mərkəzlərdən biri olmasını bütün dünya qəbul edir. Bugün Azərbaycanda bir çox millətlər və dini konfensiyalar dinc yanaşı yaşayır. Mədəni və dini tolerantlığı dövlət quruculuğun mahiyyətinə daxil etmiş Azərbaycan, tolerantlığın və mədəni dini müxtəlifliyin qorunduğu bir dövlətdir. Azərbaycan dünyada multikulturalizm mərkəzi kimi tanınır. Bugün Azərbaycan siyasi, iqtisadi gücü ilə yanaşı, həm də müasirliyi və davamlı inkişafına görə regionun lider dövlətinə çevrilmişdir. Biz bölgədə söz sahibiyik və bundan sonra mövqeyimiz daha da möhkəm olacaqdır deyən Prezident İlham Əliyev, daim inkişaf edən, yeniləşən müstəqil xarici siyasət və uğurlu sosial-iqtisadi inkişaf strategiyası ilə Azərbaycana daha böyük nailiyyətlər qazandıracaqdır.